Şamaxı rayonu ərazisində fəaliyyət göstərən meteoroloji dopleri dalakatorundan izlənilən atmosfer proseslərinə əsasən 13 iyun saat 14:30 radələrində 250 kilometrlik radiuslu ərazidə buludlu hava şəraiti üstünlüyü təşkil edir. Əsasən yağmursuz hava şəraiti müşahidə olunur. Lakin Yevlax, Göranboy, Beyləqan, Ağdaş, Zərdab, Göyçay, İmişli, Saatlı, Biləsuvar, Ucar, Quba, Qusar rayonlarının bəzi ərazilərində arabir şimşəklə müşahidə olunan və lokal xarakterli intensivləşən yağıntı buludları qeydə alınır. Quba-Qusar rayonlarının bəzi yüksək dağlıq və dağətəyi ərazilərində lokal xarakterli leysan dolu buludları müşahidə olunur. Radar məlumatlarına əsasən, şərq ərazilərində zəif cənub küləyi izlənilir. Radarın proqnostik məhsullarına əsasən, yaxın 2 saat ərzində Şamaxı rayonunda fəaliyyət göstərən radardan 250 kilometrlik məsafədəki rayonlarda buludlu hava şəraitinin davam edəcəyi, Dağlıq Şirvan, Quba Xaçmaz, Mərkəzi Aran, Şəki Zaqatalla iqtisadi rayonlarının ayrı-ayrı yerlərində arabir lokal leysan xarakterli yağıntılı olacağı, bəzi dağlıq və dağətəyi ərazilərdə yağıntıların intensivləşəcəyi, şimşək çağacağı, dolu düşəcəyi proqnozlaşdırılır. Çaylarda sululuğun artacağı, bəzi dağ çaylarından qısa müddətli daşqın və sel keçəcəyi ehtimal olunur.